Salam dostlar, xoş gördük hər birinizi. Kitabla terapiya bu günləri Əli və Nino, gənclikdə olan Molda Əli və Nino kitabxanasından, kitab evindən daha doğrusu Rövşən Abdullov ilə davam edir. Rövşən müəllimin bir çox dəyərli kitabları var. Onlardan biri də yeni çıxan Əsarət kitabdır. Xoş gördük Rövşən müəllim, necəsiniz, yaxşısınız? Səhhətləriniz necə gedir? İnşallah yaxşısınız. Uğurlu səhhətlər arzu edirik həmişə sizə. Rövşən müəllim, kitabınız haqqında danışardınız. Hansı faydalar bu kitabdan götürülə bilər? Bu günləri elə bu kitab mağazasında Əsarət kitabının təqdimatı oldu. Çox şad. Əsarət kitabı Tanrı mit yoxsa həqiqət silsiləsindən 3 kitabın birincisidir. Əslində 3 kitab. Yəni olacaq davam var. Cəmi 3 kitabdır. Birinci kitabdır. Ondan sonra Həqiqət adında ikinci kitab gələcək. Bir də Mit adında üçüncü kitab olacaq. Birinci hissə Əsarət, ikinci Həqiqət, üçüncü Mit. Yəni dostlar intizarda olsunlar. İntizarda olsunlar. İnşallah. Yəni bu silsilədən olan maraqlı bir kitabdır. Ancaq bu kitabın bir-biri ilə elə də əlaqəsi, yəni eyni mövzunu ehtiva eləyir. Ancaq biri mümkündür ki, ikinci kitabdan başlasın, üçüncü kitab ümumi sücret xəttini əhatə edir. Mövzu yaradanla əlaqəli bir məsələdir. Bu, bir çoxlarını düşündürür. Ümumiyyətlə, yaradılışla əlaqəli olan bu antoloji mövzular elə bir insan yoxdur ki, onu maraqlandırmasın. Yəni, yaradan varmı, ilkin səbəb varmı, bunlar yoxsa öz-özünə yaranır. Bu barədə fərqli-fərqli fikirlər var. Məhz bu üç kitab da deyilən mövzuna ehtiva edir. Biz gördük ki, cəmiyyətdə fərqli fikirlər var. Çox insanlar bu mövzudan biganə qala bilmir və bir də bu elə bir mövzudur ki, insanın düşüncə və dünya görüşü ilə əlaqəli bir mövzudur. Dünya görüşünü dəyişməklə fundamental olaraq insan həyatını dəyişə bilən bir mövzudur. İnsanın həyata baxışını bu əhəmiyyətinə görə fikirləşdik ki, əsaslı bir bu mövzuya yanaşaq, geniş bir araşdırma aparaq və bütün araşdırmalarımızı 3 kitab şəklində oxuculara təqdim edir. İlk kitab Əsarət adlanır. Nəyə görə Əsarət və... İstədim mən də onu sağa, niyə görə Əsarət? Nəyə görə Əsarət? Bu ideoloji mövzulara biz tamam fərqli bir baxışla yanaşmışıq. Və yanaşma da bundan ibarətdir. Adətən Tanrının varlığının ya dəlillərindən başlayırlar, ya da yoxluğunun mülahizələrindən başlayırlar. Biz o cür başlamamışıq. Tam fərqli. Fərqli tərəf bundan ibarətdir ki, mən baxıb görmüşəm ki, yəni kim ki bu mövzulara daxil olur, fərq eləmir. Ya sonunda yaradanın varlığını qəbul edir, yoxsa da varlığını qəbul eləmir, fərq eləmir. Onların hər biri bu mövzuya yanaşanda bəzi psixoloji təsirlər altında mövzuya girirlər. Və psixoloji təsirlər altında mövzuya yanaşdıqlarına görə nəticələri düzgün olmur. Bəzən mümkündür düz nəticə alsınlar, ancaq yanaşma elmi yox, psixoloji olduqlarına görə gəldikləri düz nəticənin elə bir faydası olmayacaq. Deməli, nəticə düz olsa, ora düzgün yanaşma ilə, saf, belə deyək də, psixoloji təsirlər altında olmayan bir düşüncə ilə yanaşmaq lazımdır. Bu nöqtəyi nəzərdən Əsarət kitabını aldı. Yəni, düşüncələri müxtəlif kənar amillərin və psixoloji amillərin əsarəti altında olan insanı bu əsarət zəncirindən qurtarmaq üçün necə qurtarmaq lazımdır? Hətta kitabın üzərində beyin şəkli var, düşünürəm ki. Müxtəlif belə düyün hər tərəfdən çəkilir fikirlər. Bu əsarətli beyin nəyin nəticəsində formalaşır? Valideynlərin tərbiyəsi, cəmiyyətin təsiri, orta məktəbdən təhsil mərkəzlərinin təsiri, oxuduğu illərlə oxuduğu kitablar. Bütün bunlar insanın düşüncəsini əsarətə salır. Əsarətdə olan düşüncə heç bir zaman düzgün nəticəyə vara bilməyəcək. Hətta nəticəsi düzgün olsa da belə yanlış yanaşma ilə bura gəldiyinə görə bu yenə də təqlidi yanaşmadır. Ondan sonra davam da yanlış olacaq. Davam da yanlış olacaq və təqlidlə, yəni tam saf beyinlə bu yolu qəbul etmədiyinə görə o əmin olmayacaq. O əminlik olmayacaq. Bunun yanaşması argumental deyil. Və səhərsi günü də bu yoldan onun azması və yaxud da çıxması daha asan olacaq. Yəni, hətta özündən başqa heç kəsə də bir şey ondan anlada bilməz, dərk elətdirə bilməz, düşündürə bilməz. Dərk eləmədiyi mövzunu aidiyyətlik başqalarına da anlada bilməyəcək. Bir də psixoloji təsirlərlə haqq yola gələn, baxmayaraq ki, haqq yoldadır, düzgün nəticə alıb, yenə də psixoloji təsirlər oradan çıxacaq. Ona görə Əsarət kitabı yəni, çox mühüm bir mövzudur. Biz burada ikinci bir fərqli bir yanaşmamız da var. Tanrının varlığı var yoxsa yoxsa bu mövzu kökü hardan gəlib?
Məhz hardan başlanıb? Məhz hardan başlayıb. Onun bir tarixi ardıcılığını biz burada vermişik. Bəli. Və Avropa məktəbində, ümumiyyətlə, bu mövzuda yaranmış məktəblərin psixoloji və tarixi kökü hardan qaynaqlanır? Nə səbəb oldu bu nəticəyə gəldilər? Əvvəl Avropa məktəbinin, zooloji məktəbinin vəziyyəti necə idi? Sonra vəziyyət necə dəyişdi? Dəyişmələrinə hansı tarixi səbəblər oldu? Bütün bunlar hansı təsirlər? Hansı təsirlər oldu? Bütün onlar hamısı bu əsarət kitabında qələmə alınıb. Bacardığımız qədər sadə misallarla istəmişim izah eləyək. Hətta orada bir çox fəlsəfi mövzular var ki, düşüncə ilə əlaqəli, belə deyim, gəliz mövzular var ki, o da rahat və asan dillə çalışmaq çox oxucu var. Yəni, dərin fəlsəfi düşüncələrə sahib olmayan insan belə bu kitabdan istifadə edə bilər. Belə kitablar var ki, onu anlamaq üçün hansısa bir fəlsəfi biliyə sahib olmasa, bu kitab o cür deyil. Yəni, orta oxucu da bu kitabı oxuyub faydalanır, dərk edə bilər. Yəni, az bir miqdarda anlayışı olan hər bir şəxs edə bilər bu kitabla Tanrı mövzusunu dərk edəsin. Çox gözəl Rövşən müəllim. Uğurlarınız davamlı olsun inşallah. Təşəkkür edirəm. Sağ olasınız. Sağ olasınız. Xeyr, xoş oldu. Çox sağ olun. Minnətdarım. Çox sağ olun. Dostlar, kitabla terapiya bu günləri kitabla terapiyanın qonağı cənab Rövşən Abdulloğlu idi. İnşallah gələn görüşlərdə görüşənə qədər. Bravo. Sağ olun.